Salam Burabaq TV kanalının izləyiciləri və abunəçiləri. Dostlar, mən indi hal-hazırda deməli Dəniz Kənarı Milli Parkın yanında Əl İdman Oyunları Sarayın yanındayam. Burada deməli Hindistan sərgisi keçirilir. Deməli yəni sentyabrın 8-inə kimi davam edəcək bu sərgi. Yəni vaxtınız varsa gəlin. Giriş pulsuzdur. Yəni sabahdır keçir, sonuncu gündür. Yəni gördüyünüz kimi saat 11-dən 19 saat 19:00-a kimi 30 avqustdan 8 sentyabra kimi davam edəcək. Yuxarıda qeyd olunub. Artıq çox belə xudmanı sərgidir. İndi mən istəyirəm burada girim sizə ətraflı çəkim göstərdim sizə bütün sərgini. Dostlar, artıq girdik içəri. Deməli, burada deməli, bu günləri bir də sabahları, sonuncu gündür. Yəni, ayın 8-inə kimi davam edəcək bir sərgi. Deməli, Hindistan günləri. Deməli, giriş pulsuzdur, dostlar. Yəni, gələ bilərsiniz. Yəni, pul verməyə ehtiyacı yoxdur. Hal-hazırda gördüyünüz kimi, burada artıq xeyli insan var. İndi bəlkə də başqa günlər daha çox insan olur. Fikir verdiyiniz kimi. Dostlar, artıq içəri girdik. İndi deməli giriş burdandır. Yəni bu Əl İdman Oyunları Sarayında təşkil olunub. Deməli Dəniz Kənalı Milli Parkın yanındadır dostlar. 65 nömrəli avtobus gəlir bura. Hətta ki içəri şəhər metrosunda düşüb düz aşağı boyu düşüb yaxındır, çox uzaq deyil. Gördüyünüz kimi belə bir xudmanı deməli təşkil ediblər. Hindistan deməli günüdür. Güzel tür şeyler satırlar, aksesuarlar satırlar. Bunları Hindistan var, hayır. Kolbanlar değil, ne bileyim. Milli suvenirleridir. Çeyim dinar buna bin. Yuan. Saatlar var. Rupiz. Müxtəlif cüz suvenirlərdəndir, amma bilmirəm hansı. Dəmirdəndir, bronzu yoxşuyur. Burada deyəsən çaydır. Hindistan çayı satırlar, qara yaşıl çaylardır. Bilirsiniz ki, Hindistan çaylarda məşhurdur, ümumiyyətlə. Hindistan çayları məşhur olur. Yəni, çox dünya üzrə öz adını qazanıb. Ən çox çay Ceylon-dan gəlir, yəni Hindistan Ceylon çayı. Yəni dostlar, gəlin mütləq, yəni qaçırmayın, sabah sonuncu gündür. 8-i sonuncu gündür. Burada da bilmirəm, deyəsən çaylar da var. Bilmirəm, nədə suqdur deyəsən bu, qarışıq suqdur. Yəni, ਨਾਸੀਆ ਦਾ ਦਰਿਆ ਕਹਿੰਦਾ ਮੈਂ ਜੇ ਲੈਣਾ ਚਾਹਾਂ ਇੱਥੇ ਦੁਕਾਨ ਮੈਂ ਦੁਕਾਨ ਨਹੀਂ ਤੂੰ ਕੱਲ ਨੂੰ ਆ ਜਾ ਕਹਿੰਦਾ ਕੱਲ ਨੂੰ ਨਹੀਂ ਲੇਟ ਹੋ ਜਾਣਾ ਦੁਕਾਨ ਤੇ ਵਾਟਸ ਇਸ ਵਾਟਸ ਇਸ ਸਰਕਿਓ ਸਰਕਿਓ ਵਾਟਸ ਇਸ ਬਲੈਕ ਪੇਪਰ ਵਾਟਸ ਇਸ ਸਰਕਿਓ 15 ਮਾਰਚ 15 ਮਾਰਚ 15 15 Deməli, sarı köklə, qarışıq nəsə ədriyyatlardır, qara istiyyat da var. Qiymətlər indi belə baxanda, burada da düyü də var mənim, misal üçün belə bir düyüdür. 5 kilosu 60 manata. Təmiz düyüdür, indi belə baxsaq.
Deməli burada ədriyyat satırlar dostlar. Burada da suvenirlərdir. Qampaşıq edənlərdən. Arxaya bax, bir gün adam var. Çünki 6 bazara düşür. Həftənin sonuncu günləridir. Yəni insanlar işləmirlər, istirahat vaxtıdır. Ona görə adam da çox olur bu vaxtı. Burada da bir parfümeriya satırlar. Burası üçün parfümeriya. Aksesuarlar. Deməli, bu əl oyunları sarayıdır dostlar. Burada mən yadıma gəlir, bir dəfə gəlmişdim. Taekwondo üzrə yarış keçirilirdi burada. Avropa oyunlarında, bir də İslam oyunlarında. Mən buradaydım, o videonu çəkib paylaşmışam sizinlə. Burada da deməli, müxtəlif cür qaşlardır, qaşlardır. 5 pride 15. Ya bugün xeyl adam var, açığı deyim sizə. Mən də birdən-birə xəbər tutdum, heç bilmirdim. Deməli burada da aksesuarlar satırlar, cürbəcür. Ömər, mən buradayım. Deməli Hindistana aid. Bunlar azmatlardır. Deməli. Park kart, handcraft, müxtəlif cür əşyalardır. Burada da deməli suvenirlərdir. Deməli 30 avqustda başlayıb dostlar. Burada səhnədə də qeyd olunub. Burada deyəsən onların milli mahnıları var. 30 avqustda başlayıb 8 sentyabra kimi davam edəcək. Bugün xeyli adam var dostlar. İndi burada deməli, qadınlara aid, yəni kişilərə kosmetikalı, parfümeriyalı, belə şeylər satırlar, xınadır, Hindistana aiddir, sıfır. Burada qına var, sünnə var. Burada da deməli Hindistana aid, yəni evdə istifadə olunan mebel əşyalarıdır. İnsanlar yəni Hindistanda belə bir əşyalardan istifadə edirlər. Mebeldir, şkafdır, polkadır, şvanerdir. Bunlar da onların milli paltı geyimləridir. Yəni milli geyimlər belə olur bunlarda. Mən deyərdim sizə Hindistanla Pakistanın deməli adət-ənənələri, yəni milli geyimləri zad etməyə oxşardır. Çünki millət olaraq onlar birdilər, amma ki sadəcə dinlər ayırır onları. Pakistanlılar müsəlmandır, amma Hindistanlılar artıq onlarda deyəsən Krişnadır ya Buddadır, onlar elə o dinə inanırlar. Görürsən, bunlar da burada bunların geyimidir. Baş örtüsü, nə bilim, şalvar, köynək, nə istəyəm var burada. Burada da qarlardır. Bunları burada ayaqqablardır, dostlar, gördünüz ki.
xüsusi qadın ayaqqabılarıdır. Bunlar Hindistanda belə geyinirlər. Yəni, bütün milli adət-ənənəli geyim tərzlərini burada nümayiş etdirirlər. Yəni ki, burada Hindistan günü sayılır. Mən bilən sizin yazınıza gəlir, mən bir dənə də çəkim, video çəkmişdim. Deməli, şəhərin mərkəzində, Xəyaralar meydanında. İndoneziya günü idi. Onu şəhərdə təşkil eləmişlər. Düzdür, belə deyildi geyim. Ayaqqabı, şalvar zat. Orada yox satmırlar. Amma belə... Onların elə bil ki, çaylarıdır, kofeləridir. Onlar bu barədə məlumat verirdilər orada. Gətirmişlər, sərgidə təqdim eləmişlər. Burada remenlərdir, sumkalardır, çantalardır. Bax, soruşum bu çantalar neçədir? Biz... Qalma? 3 manat? 3 manat? 3 manat? 20? 8 manat, hə. Dostlar, burada qardaş Pakistanlıdır. Yəni, Hindistan sərgisində Pakistan məhsulları satır. Yəni, sırf Pakistandan gəlir. Çünki bu çantalar, mən soruşdum, hansı dəridəndir? Dedik ki, inək dərisindən. Bu Hindistanda da bilirsiniz ki, inək dərisində inəyi öldürmək olmaz. O, artıq müqəddəs heyvandır. Yəni ki, inək dərisindən heç bir yerdə istifadə eləmək olmaz. Nə paltarda, nə şalvarda, nə sumkada. Ona görə dedik ki, mən Pakistandanam, Pakistanı təqdim edeyim. Yəni, Hindistan sərgisində Pakistanlılar da mal satır burada. Burada gördüyünüz kimi parfümeriyalardır, kosmetikalardır. Ən çox belə deyirik sizə, ədriyyətli parfümeriyadır, kosmetikalardır, belə şeylərdə çox təqdim edirlər burada. Bunlar darçındır dostlar, gördüyünüz kimi belə Hindistan darçınıdır, nə deyil. Darçın bilirsiniz ki, xeyirdir insanlara. Ən bazə o, İndiya, Baku, Azərbaycan. Yəni ki, Bakıdakı rəsmi səfirliyi, Hindistan səfirliyidir. Burada da şəkillərdir, Taj Mahaldır deyəsən bunların. Welcome to you, sizi salamlayıram. Welcome to you. Burada da gördüğünüz kimi. Belə, yəni ki, burada çox böyük bir döyür, bu tərəfini gəzdik, şimdi bu tərəfini də gəzəcəyik. O qədər böyük sərgi də öldüyüm sizə dostlar, yəni ki, xudumani balaca bir sərgidir. Kanama abunə olun, sizə çalışdığım qədər yeni videolar paylaşacağım. Burada ərəb dilindədir deyəsən, bax, bilmirəm, deyəsən, Pakistan sərgisi də var burada, Pakistanlıları burada. Hindistan'da, Pakistan'da bunlar karışıqdır. It's from Pakistan traditional? No, this is from India. India, yes sir. Some people here Pakistan here. Maybe they are. So, they are participating in our fair. This is short for India. Okay, thank you. Deməli Hindistan'a aiddir. Çünki bunlar da karışıqdır, biraz bir-birinə oxşuyor. Milli geyimləri. Burada da şar satırlar. Başkalarda da. Ne şeydi? Verin de birini de pardon. Ayaqqablardır. Ya valla burada belə baxsaq, bazarlarda da var da, Sədərəkdə ya başqa yerlərdə də var deməli. Belə geyimlər, buna oxşar geyimlərdə gətirib satırlar.
Hani yenilik deyil. Görmüşəm mən. Qiymətlər vallahi mən bayaqları aldım, şeyə baxdım, çox baha idi. Deməli dostlar, bildiyiniz kimi burada belə bir şeylər də satırlar. Açığı bilmirəm nədir bu. Nədir bu belə? Shawl. Shawl for what? For woman? Yes. Aha, for woman. It's Pakistani traditional. It's Pakistani or Indian board. Indian sport. So handmade. It's cotton. 20 manat. Deməli bu qarışıqdır, həm Pakistanlıdır, həm Hindistanlıdır. Yəni fərqi yoxdur, həm Pakistan, həm Hindistan. Belə bir parçadandır, 100% deyir, pambıqdır. Belə. Gəlib baxa biləz. Thank you. Geyimlərdir. Deməli bunların milli geyimləri demək olar ki Hindistanla Pakistan geyimləri demək olar ki eynidir. Yəni ki fərq görmürəm mən burada. Düzdür biraz ikinci bir fərq var amma demək olar ki eynidir. Burada da geyimdir, milli geyimlərdir bunların. Bəziləri pambıqdandır, bəziləri burada yazın endirim. Sel. Qiymət düşüb. Yəni ki, sabah sonuncu gündür deyəsən, qiymətləri sallar hamısın aşağı. Am belədir. Gözəl bir idman saraydı. Yəni düzdür, çox böyük deyil o qədər. Yəni idmanıdır, amma çox gözəldir. Dostlar, bildiyimə görə sizə göstərə bildim tam olaraq sərgini. Burada dostlar, yəni ki, istəyən vaxtı, yəni burada özlərinin kafeteriyası da var, yemək, pişik restoranları da var, gedib oturub çörəyi də yemək olar, çay da içmək olar. Deməli, burada kafeyadır, restoranlardır, çatırlar. Yəni, kim istəsə gəlib alıb yerlər. Orada da pırsan, yemək yiyirsən, çörəyi yemək olur, çay içmək olar. Kafeteriyadır, dostlar. Deməli, dostlar, gəlin, mütləq deməli, 2 gün keçiriləcək, sabah sonuncu gündür. Yəni, bilmirəm, deyəsən, təxminən bir 5 gün, 6 gün keçirilib, amma mən xəbərim olmayıb. İndi gəlmişəm mən.